Bütün hadiseler bir semte yönelib ki, Qarabağ məsələsini yaddan çıxardıq biz. Nəyin bahasını olursa olsun. Ve buna göre her şey təhsildən başlayır. Mən her defa kitabların adlarını çekirəm, deyirəm, bunları bacardığınızda tapın, oxuyun, onda görürsünüz ki, erməni nə millətdir və bizi nə gözləyir. İndi dördüncü nesil yetişir, Rus təhsillilər. Rus təhsilli nesil yetişir. Bütün məktəblər, demək olar ki, Rus... Necə deyirlər, bütün Bakını Rus məktəblərini doldururlar. Nəinki Bakını, bütün Azərbaycanı. Hətta fəxirlə də biz Rusiyanın qarşısına hesabat verib deyirik ki, Rus məktəblərini biz artırırıq və bundan da fəxir edirik. Üçüncü nəsil bitir, dördüncü nəsil Rus dili, Rus təhsili nəsil yetişir və Rus təhsili nəsil yaddan çıxardı sizi Qarabağı. Qarabağda bizim babalarımız veriblər. Vermeyirdiler. Ama bir məsələni yaddan çıxardılar bu dördüncü nesil ki, onları nə boyda bəla gözləyir. Bir şey bizim nesil girəndən sonra bunlar üçün problem olasıdır. Gəncə problemi və Naxçıvan problemi. Çünki gənc nesil ki yetişir dördüncü nesil, bunlar Qarabağ haqqında düşünməyəsidirlər. Çünki Qarabağ artıq gedəndən sonra bunları düşündürəsidir başqa məsələ. Gəncə və Naxçıvan. Və belə-belə 5-ci nəsil, 6-cı nəsil gəlir çıxlar Şamaxıya, qutardı. Buradan da Azərbaycanın taleyi həll olunur. Biz bu günlərin bunu başlayıb almalıyıq biz. Bilirsiniz, erməni bir dəfə çıxışdan bir də mən demişdim ki, erməni belə bir millət yoxdur. Bunlar bir insan toplumudur. Və bunlar olduqca, necə deyirlər, xəyanətkar. Murdar bir insan toplumudur. Mən bu səbəb bunlardan misal gətirdim. Bu heli belə söz deyil ki, siz biləsiniz ki, erməni nifrət olsun. Ona görə mən çox istəyərdim ki, siz Xaçatur Abovyan. Mən erməni misallar gətirirəm, özümüzdən yox. Xaçatur Abovyanın, Abovyanın bir kitabı var idi. Rana Armeniyan, Ermənistan yaraları. Təsəvvür edin ki, bu kitab, səhv etmirəmsə, yazılıb, bir dəqiqə üzr istəyirəm. 1848-ci ildə, 41-ci ildə yazıb, üzr istəyirəm. 41-ci ildə belə bir əsər yazıb, Rana Armeniyan. Və burada açır göstərir, deyir ki, erməni toplusu, erməni yığımı son dərəcə qəddar, insan əzablarından zövq alan bir millətdir. İnsan ağlına gələn və gəlməyən bütün əzabları öz bəşər növünə verə bilir, qarşı tərəfə verə bilir. Məsələn, təsəvvür edin, burada elə yazılar yazılıb ki, məsələn, insanın təsəvvür edin ki, arxasına yanan odunu bağlayıb, bunun qamçı ilə vura-vura qovur və bundan zövq alır, bunun əzablarından zövq alır. İnsan göz görə-görə onun qolundan sümüyünü çıxardıb, onun başına vura-vura bunu məhv edəmək. Belə-belə işlər yazıb. Və buna görə bunu Ermənistanda sevmirdilər, Xaçatur Abovyanı. Və Xaçatur Abovyan 1848-ci ildə müəmmalı şəkildə ölür.